Mən doktor İlqar Hüseynov, invaziv radioloq, Grand Hospital'ın invaziv radiologiya bölümünə rəhbərlik edirəm. Grand Hospital'da bütün növ invaziv radioloji və invaziv kardioloji əməliyyatlarının aparılması üçün gördüyünüz angiografiya bölümü fəaliyyət göstərir. Angiografiya bölümünün personalı, həkimləri tam bir komanda halında istənilən növ xəstəliklərin, xüsusilə damar daralmalarının endovaskulyar müalicəsi üçün hazırdırlar. Hazırda, müasir dövrdə bir çox əməliyyatlar, o cümlədən orqanizmdə istənilən nahiyənin damar daralmaları, o cümlədən damar genəlmələri açıq cərrahi üsullarla deyil, endovaskulyar üsulla, yəni damar içərisinə girilməklə müalicə edilmə üçün daha uyğun görülürlər. Bunları nəzərə alaraq çox geniş spektrdə əməliyyatlar, qeyd etdiyim kimi, qapalı üsulla, narkozsuz, kəsiksiz, tişiksiz icra edilir və xəstənin bərpası üçün çox qısa bir dövr lazım gəlir. Hazırda mərkəzimizdə ürək damarlarının daralmaları, aşağı ətraf damarlarının daralmaları, xüsusilə şəkər xəstələrində rast gələn damar daralmalarına bağlı ayaq ağrıları və ayaq yaraları, digər nahiyələrin, yuxarı ətrafların, daxili orqanların, beyin damarlarının daralmaları və genəlmələri uğurla damar içərisindən müalicə olunur.